Salam əziz izləyicilər. Bu gün sizə bunker məsələsini izah edəcəm. Bunker məsələsi qəbula düşmüş suallardan biridir. Maksimum dərəcədə diqqətli olaq. Deməli, burada əsas şərtimiz var, bizim nədir bu şərtimiz? Bunkerdən düşən diyircəklər hərəkət elədikcə aşağıya hər rastladığı maniyədə yarıya bölünməlidir. Yəni ən başlıca şərtimiz bizim budur. Mən baxıram ki, burada bizdə bunkerdə 32 dənə diyircək vermişdi və bu diyircəklər bunkerinin ağız açılananda ilk maniyəyə rastlaşır və həmin maniyədə yarıya bölünməlidir. 32-dirsə 32-ni yarıya bölsək 16 dənə sol tərəfə, 16 dənə də tərəfə düşməlidir biz də diyəcəklər. Baxın, axı hərəkət eləyir, davam eləyir. Gəlib düşməlidir ən aşağıdakı ə, nömrələnmiş yerlərə. Mən baxıram ki, sol tərəfdən 16 dənə diyəcək. Hər yenə hərəkət elədikcə, belə axdıqca aşağıya doğru özləri də 2 hissəyə bölünəcək. 8 diyəcək bu hissəyə, 8 diyəcək də bu hissəyə keçmiş olacaq. Baxın, eyni qayda ilə sağ tərəfdə də bu əməliyyatı eləsək 8 dərəcə bu hissə, 8 dərəcə də bu hissədə olacaq. Mən baxıram ki, ortada bizdə oldu yenə yenidən 16 dənə dərəcəcək. Bu həmin 16 dərəcə bu hissədən gəlib düşəcək. Maniyaya rastla, rastlaşdıqda yenə yarıya bölünəcək. Bu 8dir, 16 dən aid axı bu hissədə. Yenə yarıya bölündəndə 8i bu hissəyə, 8i də bu hissəyə düşmüş olacaq. Baxın, ə, sol tərəfdə isə bu hissədə 8 deyicəy olduğuna görə, bunun özü də 2 yerə bölünür. 4ü bu hissəyə, 4ü də bu hissəyə düşür. Həmçinin sağ tərəfdə də 8 deyicəy olduğuna görə, 4ü bu hissəyə, 4ü bu hissəyə düşür. Belə bir rəqəmlər aldım. İndi mən baxıram ki, burdakı 4 sol tərəfdə olan 4 əm bir hissədən düşür və gəlir maniyə rastlaşır. Həmin hissədən iki yerə bölünür. Yarıya bölünür bir sözlə. Baxın bir dənə. Burdan həmin bu 2 yazdığım deyəcək, artıq 2 dənə deyəcək. Artıq gəlib bu hissədə olacaq bizdə. Oldu 2 dənə deyəcəyimiz. Daha sonra burdakı 4 və 8-ə baxıram. Bunları toplasaq eləyəcək 12. Aha, burada 4 dənəsi burdan, 8 dənəsi burdan düşübdür. Ümumilikdə 12 deyəcəyimiz var. Həmin bu 12 deyəcəkdə bu hissədən axaraq maniyəyə rastlaşır və yarıya bölünməlidir. Yarıya bölünəndə 6-sı sol tərəfə, 6-sı da sağ tərəfə düşür. Həmçinin bu hissədə də bizdə 12 deyəcəy olduğundan, altısı bu isə, altısı bu isəyə düşür. Ə, sağ tərəfdə isə 4 dənə düşəcəyi olduğuna görə yarıya böləcək. İkisi bu isə ikisi də bu isə düşəcək. Ə, baxın, mən ba görürəm ki, burada 12 2 və 6 ümumilikdə 8 düşəcəyimiz var. Bu 8 düşəcək də maniyəyə rastlaşanda, axıb gəldikdə, maniyəyə rastlaşdıqda yarıya bölünür. 4 dənəsi sol tərəfə, 4 dənəsi də sağ tərəfə düşmüş olur. Həmçinin burada baxıram ki, 12 dənə düşəyimiz var. Bu 12 dənə düşəcək də maniyəyə rastlaşanda yarıya bölünür. 6 dənəsi sol tərəfə, 6 dənəsi də sağ tərəfə düşmüş olacaq. Baxıram ki, 8 deyicəkdidir. Maniyə var, yarıya bölünəcək. 4 sola, 4 da sağa düşmüş olacaq. Ən sonuncu 2 isə bizdə sağ tərəfdə dayanan 2 dənə deyicəyimiz isə gəlir yenə maniyəyə rastlaşdığından, bir dənəsi sola, bir dənəsi də sağa düşmüş olur. İndi nömrələnmiş hissələrə baxsaq, 1 nömrəli xanada 2 dənə diyircəyimiz oldu bizim qeyd eləyirəm aşağısından 2 nömrəli xanada 4 dənə diyircəy olduğundan görə 4 kimi qeyd eləyirəm 3 nömrəli xanada 4 dənə soldan gəlib, 6 dənə də sağdan. Ümumilikdə 10 dənə deyəcək oldu, deyə 10 qeyd eləyirəm. Həmçinin 4 nömrəli xanadada da 6 dənə soldan, 4 dənə sağdan gəldiyinə görə 10 deyəcək elədim ümumilikdə qeyd elədim. 5 nömrəli xanadada da 4 dənə sol tərəfdən, 1 dənə sağ tərəfdən gəldiyinə görə 5 dənə deyəcək yarandı. 6 nömrəli xanadada isə bizdə 1 dənə deyəcəyimiz oldu. Baxıram variantlara. 2 4 10 10 5 1 rəqəmləri olmalıdı. O da elə A bəndindədir.